Ruzə qapılan açarlarından qardaşlar Allah yolunda xərcləmək. Yenə gəlir. Allah Rəsululu Rəbbindən rəbiət edib qüdsətiz Allahu Taala buyurur ki: "Ənfiq unfiq aleyk. Sən xərclə, mən də sənə xəcliyim." Demə, sən Allah yolunda xərcləsən, Allah da sənə xəcliyəcək. Səndən əsir gəlməyəcək. Yoxsən xərcləməsən, sıxsan, sənə də sıxılacaq. Sənə də ruzə gəlməyəcək. Xüsusilə bax indiki vaxtda görsən, kasıb insanlar çoxdur, xəstəliklər Çox halı, kasiblər çoxdur. Dul qadınlar, uşaqlar və s. görsən, həmçinin bax, məsələn, ölkələrinə baş verən hadisələri görsən, bax belə anlarda, müsibət anlarında xəjrləmək daha yerinə düşür. Allah yollu xəjrləmək daha yerinə düşür. Həm niyə görə? Həm müsibət qalxsın. Çünki sədaqə müsibətin qarşısını alır və ya gələn bəlanı geri çevirir. Və həmçinin müsəlmanlar da faydalanır. Məsələn, varlı müsəlmanların həjzdə pulu ilə digər kasaba zəiflər də faydalanırlar. Ona görə xəssə olmaq yaxşı deyil. Xəssə olmaq lazım deyil. Möminə yaraşmaz.